İyulun 26-sında Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinə müraciət edən Göyçay rayon sakini Qafarova cari fevral ayının 28-ində oğlu. Şəhid Kənan Qafarovun bank kartından 3960 manat pulun çıxarılaraq oğurlandığını bildirib. Bu barədə Daxili İşlər Nazirliyi məlumat verilib. Polis əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən Göyçay rayon sakini Qafarov müəyyən edilərək saxlanılıb. Araşdırma aparılır.